bayramımız mübarək. Bahəm, mən də sizi təbrik edirəm, yeniniz mübarək olsun. Bütün Azərbaycan xalqını təbrik edirəm. Bəli, qalmaqala Lamiyə, kimdən nömrə birdən ayrılıb, amma sizin nədir yəni? Kimdir, yer gəlmişkən? Bu mənim beytimdir, qızımdır. Hal-hazırda əsir ayaqlardır. Əsir, o da gəlib sizi təbrik eləməyə. Elnur, yaxındır, nə olub belə? Ay, dəhşət qorxuram, prosa olmaz. Hə, təbrik eləm mən də Azərbaycan xalqını, dünya Azərbaycanlarımızın həmrəyli günü münasibəti ilə bütün dünya Azərbaycanlarını təbrik eləm. Bilirsiniz, bilmirəm, yoxsa yox, dünyada 50 milyonluq Azərbaycan xalqını təbrik eləm. Arzulayıram ki, bayramımız mübarək olsun, 2015-ci il hamıza düşərli olsun.